Şən yuplebəbiz çadını da gitsavsun samartlı bir səqən. Öz yuqlarını bilməyin səni ədalətsizlikdən qoruyar. Qayqarı burada iç o şən yuplebə səxımcı postruktur evşi. Dövlət strukturlarında öz yuqlarını necə qoruyacağını. Mimarto polisiyastu səxalqo damçıyız. Polis və ya xalq müdafiəsinə necə müraciət edəcəyini öyrən. Sən samartın, prokuratura, da şən yuqala köyobrevi yuplebəbi. Məhkəmə, prokurorluq və sənin vətəndaş hüquqlarını. Radio Marne Uliskada Cemaşi, Kön Yuklebebi. Marne Radyosu'nun efrində, hüquqlarımız verilişində. O qəsəlmə bit, Təşəkkədə Cemaşi, Kön Yuklebebi. Sizler salamlayırıq. Efirdə hüquqlarımız verilişidir. Qoran əşərsi buli, qomarəubiz koronavirusiz epidemiyiz qatualistində bir qədə çəmə icərəbə distansi uğrad. Ölkədə koronavirusdan irəli gələn demək ki, fövqəladə vəziyyətə görə bizim bu verilişimiz distantiv şəkildə qeyd alınır. Qadəçəməz qavucuqa bəymə yuristik əti çutlaşvəli, xolu Azərbaycan ulinəzə tərqmənəs uzrunu alqab Soqtay Kazımov. Bu verilişi hüquqşünas əti çutlaşvəli yaparacaq, Azərbaycanca tərcüməsini isə mən Oktay Kazımov təmin edəcəyim. Çayın dəqəndəli qadəçəməz təmə qaxlaud Arasul Zolan Tamar Çaculəbə, o pro konkret olad ki, Arasul Zolan Tamar Çaculəbə danaşavlis qamumcovi mizəzəbi, tək o anəşi arsəbuli prevensiyuli mekanizmibi. Bugünkü verilişimizin mövzusu 77 yaşa çatmayanların mühakiməsi məsələsidir. Daha konkret 70 yaşa çatmamışların cinayətlərinə səbəb olan demək amillər və onların prevensiya, yəni qarşısını alma mexanizmləridir. Rəsəqorəli ori və səqitxəri səqmaud parto da şəudlə bəliyəm ciyrə səhətəro droşi amun zuravat səubari, tümcə çoğun şəvəcədə bit am səqitxəbdən təqavşəbit qoğuzəm nişunəlovan element əbzə məqlət məqiqət. Əlbəttə ki, hər iki bu demək mövzu olduqca geniş bir mövzudur, həm prevensiya məsələsi, həm məsələn cinayətə olan amillər və bizim bu kiçik veriliş formatımız onları dərin şəkildə və ətraflı müzakirə etmək imkan vermir. Ancaq yenə də çalışacaq ki, əsas məqamlara toxunaq. Bir olaraq ki, ağınışnavdırım, Arasıl Zolanta Dənəşavuliz Mizəzəbiz Qulevam, Nişnalovaniya, Radganets, İmistüsrom, Qoranam Şəymuşavuz, Story Prevensiyuli Strategiya, unda İçodes, Romel Speroebşi, da Raformi Timuşavuz, anu, Moqledrom Tukvat, unda İçodes, Rap Aktorebi Şeydiləbə Uçqobdəs Xəlz, Arasıl Zolanta Dənəşavuliz Zırdaz, Dənəşavuliz Çadənəz, Rom Şəmdqom Şəsəbəmisi Midqomvəbi Çəsəbəmisi, Səbəmisi məqmədəbəbit, şəhətsədos ayam problemibiz məqvarəbəz də təvdən ayridos Arasıl Zolanis xeydən dənəşavuliş çədənə. Əlbəttə ki, demək ki, dövlət ümumiyyətlə 70 yaşa çatmamışların cinayətlərinə səbəb olan amilləri əvvəlcədən bilməlidir. Bilməlidir ki, daha çox hansı sahədə və hansı növ və hansı xarakterli demək ki, cinayətə rast gəlinir onların arasında. Ki sonradan əvvəlcədən demək müəyyən yanaşmalar, müəyyən belə demək olar hərəkətlər formalaşdırsın və demək ki, mümkün qədər bu problemin qarşısını ala bilsin. Birbələ kişi, əsəbə onda ağınışnotrom, rodisəb çabırıb dənəşavuliz qamımcov faktorəbzə çıxadiyə verir bitqüt dazustəbit, romilma konkretulma faktorma şeydiləbə alçıbət qamocios dənəşavuliz çədənə, da romilma utqat birikit xəli şəvşavuz dənəşavuliz çədənəz. Əsəriz xoludam xolud vara udita, şəsəbəmisi qulevəbit dədəsturəbuli mənəcəməbi. Əlbəttə ki, biz əvvəlcədən tutalım həmin yeni yetmələr arasında, yəni yetkin yaşa çatmamışlar arasında cinayətə səbəb olan
hansı aktorun daha əhəmiyyətli və səbəbkar olduğunu deyə bilmərik. Yəni, bütün bunun haqqında biz ki, söhbət edirik, bunların hamısı ehtimala və gümana əsaslanır. Çünki bu sahədə müəyyən demək ki, araşdırmalar və tədqiqatlar aparılıbdır və biz bu tədqiqatlara istinadən demək ki, bunun haqqında danışa bilirik. Biologiyabı arasılıqlanan ta danışaulis qamımca, rəmdənimə faktors qamıq open. Kriminologlar, demək ki, bu cinayət işlərini araşdıran ekspertlər yeni yetmələr arasında, yetkin yaşa çatmamışlar arasında demək ki, cinayətə səbəb olan bir neçə amili faktoru fərqləndirirlər. Bir olaq ki, əsəris ocaqı. Anu ocaqçı arsebuli midqomebi, ocaqis dqomareoba şəsadzula dakavşirebuli iqos arasulzonis mier danashaulis chatenastan. Birinci amil demək ailədir, yəni ailədə mövcud olan yanaşmalar, ümumiyyətlə ailənin vəziyyəti yetkin yaşa çatmamış demək şəxsi cinayətə təhrik edə bilər. Ocağız kutxit, qasatualiz zinəbəli aşəmdəki qarəmə öbəbi, birvəlikşi ocağız sosioekonomik urimd qomarə oba. Ailə istiqamətində, ailə cəhətdən demək ki, bir neçə məsələyə diqqət vermək lazımdır. İlk növbədə ailənin sosial-iqtisadi vəziyyətini nəzər almaq gərəkdir. Ocaqçı arasılıqlarına biz mimart arsabuli midqomebi, upro konkretuat ağızırdis metodebi da ocaqı zğirəbulabata sistema. Ailədə ümumiyyətlə demək uşaqlara bəslənən münasibətlər və yanaşmalar, tərbiyə demək sistemi və s. Da, əsəvə, rəqorts dərgiz qoyvarəbdə spəcialistəbə xirə dağınışnavən, ocaqxur konfliktəbs, dam şobəltə kriminalur qəcəvəs, şeydiləbə qarqoğlu qaulina kontəs arasılıqlonis xirdən danışaulis çadənəzə. Və demək, sahə üzrə mütəxəssislərin göstərdiyi kimi bundan əlavə ailədəki münaqişələr və üstəlik demək ki, valideynlərin cinayətkar hərəkətləri və ümumiyyətlə vərdişləri demək ki, yeni yetməni, yəni yetkin yaşa çatmamış insanı cinayətə təhrik edə bilər. Şəmdəki faktori, razıq qlavarəbi ütitəbən, əsəris skola da ətkət qanıtləbiz xəlmisət domaba. Növbəti amil demək ki, mütəxəssislərin göstərdiyi kimi bu məktəbdir və ümumiyyətlə təhsil alma ocaqlarıdır. Skolis qutxitən raformi çəyidləbə iqos skola, arasulconistüis danışaulis çadənis qamımca vərtərti mizəzi, akuratqəbə maxuldəbə tütən skolaşı yarsəbul xirəbuləbəta sistemazə. Ümumiyyətlə, demək, məktəbin özü yetkin yaşa çatmamış şəxsi cinayətə necə təhrik edə bilər? Yəni, bu, demək ki, məktəbin özündən asılıdır. Yəni, oradakı dəyərlər sistemindən irəli gələrək baş verə bilər. Qədza, droqor midqomə sirçəz skola, saqamənətləbə dəcəsə buləbə, arasılıqlan öbtən urtərtobaşı, tüqət skolis administrasiyası edəqoqəbsə də skolis məsələb şoriz, roqori urtərtobarız, imşəm tıxaşdı tüqət skola səqs şəmuşaqbulim, qədzri, sadamşcəlo, politikazə oriyentirəbulim midqomə, çıxadiyyə eşəcləbə zırdidəz arasılıqlanistüiz riskəbs. Məsələn, belə deyək ki, ümumiyyətlə məktəbdə məktəb administrasiyası, pedagoglar və şagirdlər arasında münasibət necədir? O cümlədən tutalım, uşağın cəzalandırma demək, formalarından da bir çox şey asılıdır və əgər belə bu formalar çox sərt olsa, bu da demək ki, uşağı cinayətə tərəf təhrik edə bilər. Əsələ üçün xirət qalbıqəbdə ərminiz bulingi, romelic xirət zorət qolastan mümərtəbət qamı iqənəbə xolmə, amşəm tıxovaşıq bulingi, anu çaqura arasulconəbiz şəsadzularım təqavşirə buliqoz, rətikməm də arasulconiz mir tənəşaulis çadənətən.
Biz demək ki, bizim verilişimiz boyu bullying kəlməsinin tez-tez rast gələcəyik. Bu, qısnamaq və qısnanmaq deməkdir. Və ola bilsin ki, bəli, məktəb məkanında, mühitində yetkin yaşa çatmamış şagird, uşaq qısnana bilər və bu da sonradan onu cinayətə təhrik edə bilər. Zəqədəd, skolasından da qavşırabit, xəzi unda qalusat ki, dəvərdxəl iməsrom, tüzün skola şərsə buli zəladobrivi, arar tolerantuli qarəmo, mokmədəvs arasul zəvanta tənəşa uzan. Ümumiyyətlə, məktəblə bağlı deməliyik ki, məktəb mühitində və məkanında mövcud olan qeyri-tolerant və zorakılıqla demək ki, fərqlənən yanaşmalar demək ki, uşaqları, yəni yetkin yaşa çatmamış insanları demək ki, cinayətə gətirib çıxara bilir. Təşəmdəki faktori, romuzet asevi ultitepen şəsəbəmisi spesialist dəbidə mecnərəbi, əsəris tüytən sazogadovis, anu sosiumis kulturuli xirəbulebəbi, romuzetçi çarəsuz olan sülcəvs xoğrəbə. Növbəti demək əhəmiyyətli amillərdən, faktorlardan biri də necə ki, demək ki, mütəxəssislər və demək ki, sahə üzrə alimlər işarə edirlər, bu sosiumun, yəni cəmiyyətin özünün mədəni dəyərlərdir. Ola bilsin ki, məsələn, bu dəyərlər demək cinayətə yol açsın. Ամ կուտխիթուն դաղին իշնոսրոմ, թու թավատ իս սազոգադոյպա, իս սոցիումիր, ումաշից առասուլ տովանի ծխորովս, կարգովոլ միմղեբլովա սամջղավնեպս, ձալադոբիս միմարդ, դա թավատաց առատոլերան տուլիա, սխատ Հունեպրիվիա առասուլծովանս ամգարեմոշի ակուս ռիսկի իրոմ չայտինոս տանշավուլ։ Դեմելի ի՞ բելի, համին ու ջամիատտ, համին ու սոսիումդա, հարդակի բելə դեյք զորակիլղա մեյլի վերտտար յաշայրլար վայ ումումիատլ զորակիլղ որդա մուայյան բիր դեյարդիր, մուխտալիվ մասելələրə գեյրի տոլերանտ յանաշրլար, բու դեմելի ի՞ համին յետին յաշա չատմամուշ ուշաղան fərdin, şəxsin cinayətə meyillənməsinə gətirib çıxara bilər. Əsəvə, arasılcovan ta mirdənə şəhuliz çədəniz faktorə bəd qəni xiləbə, tavsupəli droiz qədərəbə? Həmçinin, demək, yetkin yaşa çatmamış uşaqların, uşaqlar arasında cinayət hallarının artmasının amillərindən biri, ümumiyyətlə baş verməsi amillərindən biri də onların asudə, yəni azad vaxtlarının çox olmasıdır. Ամ կուտխիտ նիշնովանի ախազի գայսոս իմ կարեմ ապասրոմ նիշնովանի ռոգոր գեգմոս առասուլծլովանի տավտքատ ռաշ եսած լբլբեպիակս որա տագեգմոս տավուսի տավուսպալի տրով։ Burada biz əsas diqqəti altına xətt çəkərək ona verməliyik əsas diqqəti ki, demək ki, yeni yetmənin yetkin yaşa çatmamış şəxsin özünün demək ki, asudə, yəni azad, sərbəst vaxtının necə planlaşdırılması çox əhəmiyyətlidir. Սորդամ ամ կուտխիտ նիշնոլվանիարով առասուծոնեպս կոնդետ խել միսած տոմովակ ոլայիմ սերվիս է, ռոմելից մատ շեսած լբլպաս միսցեմս տավուսպալի դրով մակսիմալ ուրատ ատեկուատ ուրատաս որատ գամոյի գայնուն, սասարգեպլո միսնեպիստույս։ Onun üçün də demək ki, yeni yetmələr üçün, yetkin yaşa çatmamışlar üçün müxtəlif servislər, yəni xidmətlər o miqdarda, o dərəcədə və səviyyədə əl çatan olmalıdır ki, onlar özlərinin azad vaxtlarını adekvativ olaraq, uyğun, müvafiq şəkildə planlaşdırsınlar və səmərəli şəkildə planlaşdırsınlar. Dərətikmə onda, uradqəbə onda qamaxuldə sərəsuz onəbizdən tənət olubdən şoriz urtərtobazə, tənət olubdən kommunikasiya urtərtoba şəsəcələrəm iqos əsəvə ərtərti məprovoçirəbəli faktori dənəşə olisə. Bir də əlbəttə ki, demək həmin uşaqlıqların və yetkin yaşa çatmamış uşaqların, şəxslərin öz həm yaşıtları ilə ünsiyyət və münasibətlərinə də və ümumiyyətə kommunikasiyasına da diqqət vermək lazımdır. Çünki əgər orada işlər düz getmirsə, bu onları cinayət etməyə təşviq edə bilər.
Kendisi arasızlıkla istiyorsa şeydi ben danışavuş çadına da tundat mitmetes da doğru bir danışavuş çadına şeydi ben armut kendis tane dolayısıyla karı kolç kupşi adgilis tam kütrebis şeysetle babas. Bəli, da bu istiqamətdə onu da deyə bilərik ki, ola bilsin ki, yeni yetimə üçün cinayət demək ki, törətmək və yaxud zorakılıq əlamətləri ilə fərqlənən cinayətə əl atmaq öz həm yaşadları arasında öz yerini tutmaq səbəbindən rəli gəlmiş olsun. Tutkat arasızlıktan susturum. İkos tevri Romeli meçgupis, Romeli çeyizle baron ikos talen popularuli skolaşı, skolis garet, tutkat samezoploşı, ubanşı, da undarom rame pormit miagutnos tavi amçgups. Eğer mesela tutalım yetkin yaşa çatmamış bir şəxsi, özünü hansısa da bir qrupda görmək istəyirsə və bu qrup demək həm məktəbdəki qrup ola bilər, həm qonşuluqdakı qrup ola bilər, həm məhəllədəki qrup ola bilər. Zədəyəm qrupis moxibulis miznit, dağdqa tərəcəm əti motxonəbis əsəbis dağma qopiləbis miznit, çəcəbə arasılcovani çədiyodəs qeydəc dənəşəğuz. Demək həmin bu qrupda özünə yer tutmaq üçün və bu qrupun hüsn rəğbətini qazanmaq üçün müəyyən cinayət addımları atmış olsun. Ես արիս իս ձիրթադի պակտորապի, ծխադիա ձալիան մոգլետ շավեխետ, պակտորապրոյատ ռամդենի մեզ սիտգույթ, իմ ձիրթադ պակտորապ, սոմելից գավլենա սաղտենց առասուլծովանդա դանշավուզ է, դա էխա վիսա ուպրեպտ Bütün demək ki, yetkin yaşa çatmamış şəxslər arasında cinayətin törədilməsinə öz təsirini bağışlayan amillər bunlardan ibarətdir. Biz onları çox qısaca sadaladıq. İndi isə ümumiyyətlə bu cinayətin qarşısının alınmasının, yəni prevensiyasının mexanizmləri haqqında danışaq. Չոնց կո անաշի տարսուլծովանդ, իսվար գործ բեր սխակվ անաշի արասուլծովանդ տանշավուլիս պրևենցի սամի դոն է գամոյի գոպամ։ Bizim ölkədə, başqa ölkələrdə olduğu kimi, yetkin yaşa çatmamışlar arasında cinayətin qarşısının alınması istiqamətində 3 demək səviyyə var. Da tütəuli dönə maksimalura tuntab asuxobdəs, zorə dayam faktorəbs, romazəc çotaxnistin saubrobdit, gülüsmob arasılcovanta danışavulis qamunco faktorəbs. Və hər bir demək səviyyə bayaq haqlarında, haqqında danışdığımız demək faktorlara lazımınca demək cavab verməlidir. Yəni o faktorlar ki, demək ki, cinayət törənməsinə, törədilməsinə səbəb olurlar. Arasızlıqla danışavulis prevensiyası pirvel donəzə upro metad proqramebi orientirəbuli aris arasızlıqla sosializasiyazə. Demək ki, yetkin yaşa çatmamış şəxslər arasında cinayətin prevensiyasının, yəni qarşısının alınmasının birinci səviyyəsi müxtəlif demək proqramları nəzərdə tutur ki, bu proqramlar demək ki, onların sosiallaşmasına yardım edir. Մագալտատ բավշույս ծորադաղզիս մետոտեպս է արապորմալուրի գանատլեպիս սերվիսեպիս խելմիսած դոմոբաս է։ Məsələn, tutalım, uşağı düzgün tərbiyə etmək metodları, ondan sonra qeyri-formal, yəni qeyri-rəsmi təhsil alma, mariflənmə, məsələn, formaları. Ասև է բունեբրույա գատվալիսցին է բուլիարիս ճանցախից խորեպիս ծեսիս պոպուլարիսացիս միզանից։ Bundan əlavə, əlbəttə ki, sağlam həyat tərzini onların arasında məşruqlaşdırılma da nəzərdə tutulur. Ənə, prevensiyiz, birvəli dönə upro qulis xoqsat, qəyda dönəs, qəcəcqis, qəcəcqis ətəbzəvə, sənəm qəcəcqis arasılcovani dədgəbə սերյոզուլի ռիսկիս ծինաշերոմ չայդինոս դանաշավուլի, ծոր դայամ ռիսկիս շեմ ծիրեպաս գուլիսմոպս պիրուել դոնիս պրևենցիուլի մեկանիզմը։ Բելալիք, բիրինչի դեմեք սավիյը դահաչող
Yani uşaq cinayətə tərəf meyillənməsin deyə, yəni bu risk olduqda bunun qarşısını almaq və yaxud azaltmaq, minimuma endirmək məqsədini daşıyır. Meğer dönüş prevensiyel mekanizma bir şey yok ama yazdır bay setişem tuhabir ot set arasız olanı ve arsebops riski ile arasız olanı çaydınız dene şauli da amiznit imistiz rom arasız olanı uvarit kuas dene şauli çaydınızda yani muhtes şemd gomşi dene şauli prevensiya sahamız po şeyim uşağı ve salgı ol programı biz. İkinci səviyyədə isə həmin bu prevensiya xarakterli mexanizmlərdə müxtəlif şəkildə elə bir proqramlar tətbiq olunmağa başlayır ki, o demək ki, yetkin yaşa çatmamış şəxs tərəfindən cinayətin törədilməsinin qarşısını almağa yönəlmişdir. Ak am şemtkhova meore donis prevensiya sheguzea mivakutnot tundats riskis kvesh mqopi amdan gulsqob danashaulis riskis kvesh mqopi arasuzonebis identifitsireba riskebis gamoqveta referaluri mekanizmebis shemushaveba. Bu səviyyədə, yəni ikinci səviyyədə artıq həmin bu risk təhlükəsi altında olan yetkin yaşa çatmamış şəxslər eyniləşdirilir, onların identifikasiyası aparılır artıq ki, məsələn, dediyimiz kimi bu risklər tamamilə aradan qalxsın deyə. Sonra da meore donis prevensiyas kutxit, gulisqob referaluri mekanizmebis shemushaobis kutxit, uradgeba unda gamakhuldes randomime detalze. Burada eyni ilə də demək ki, referal müəyyən mexanizmlər də nəzərdə tutulur və bu referal demək mexanizmlər cəhətdən bir neçə məqama da diqqət vermək lazımdır. Çün dənə dediğiniz qanılbaşı arıqı konuda strategiya, romelic strategiya, romelic imuşavıbda arayım arasılıq onabıza, romelic arayan şüididən totxmetzlandı anu arasılıq onabıza, romelic arşeydzaba dayak isro cizgül samarlı bir basıqız qəbloba an administrasiyoli basıqız qəbloba. Məsələ ondan ibarətdir ki, biz uzun müddət ərzində bizim ölkəmizdə demək ki, 7-dən 14 yaş arası demək şəxslərlə münasibətdə düzgün bir möhkəm və sabit strategiyamız mövcud deyildi. Çünki 7-dən 14 yaş arasındakı insanları nə cinayət məsuliyyətinə cəlb etmək olur, nə də inzibati xətalar məsuliyyətinə. Ասավ արկոնդա արի ստրատեգիա, რომელიც ვთქვათ მიუთითებდა როგორ უნდა მომხდარიყო რისკის ქვეშ მყოფი არასრულწლოვნების იდენტიფიცირება. Həmçinin demək ki, cinayət törətmə riski təhlükəsində altında olan demək ki, insanları, yəni yeni yetmələri identifikasiya edəcək, eyniləşdirəcək strategiyamızda yox idi. Da ორი წელი სიანურიდან გვაქვს შესაძლებლობა მიღებული არის დოკუმენტი, რომელიც გულისხმობს არასრულწლოვანთა რეფერირების წესს. Ve demek ki 20. ilin yanvarından itibaren bir sənəd qəbul olundu ki, o yetkin yaşa çatmamış insanların referallaşdırma qaydasını müəyyənləşdirmişdir. Da uqayam dokumentis mixedvit unda gagrzeldes shemdgomshi arasulzolanta danashaulis prevensiis miznit svadasva mekanizmebis metodebis gamoqeneba. Va masela bu sənədi rəhbər tutaraq sonradan yetkin yaşa çatmamışlar arasında demək ki cinayətin qarşısının alınması və yaxud prevensiyası mexanizmləri tətbiq olunmalıdır. Çat opro metad rom gavarqot referaris referirəbis dokumentçi aki gulisqmeba spesialuri tsentri romelits vtkvat koordinatsiis protsesshi monatsile saxamtsipo uzqebebtan ertad uzrunveqobs arasulzlonebis identifitsirebas da tsalkeul programebshi mats chartulobas.
Bu demək ki referallaşdırma məsələsinə daha aydınlıq gətirsək, onu nəzərdə tutur ki, demək ki burada xüsusi bir mərkəzlər yaradılır, hansı ki demək dövlətin başqa strukturları ilə birgə koordinatlaşdırılmış şəkildə müxtəlif demək ki proqramları tətbiq edir. Prevensiya xarakterli proqramlardır. Ცენტრი რომელსაც არასოციალური თერაპიების ცენტრი ქვია, სხვა სახელმწიფო უწყებებთან ერთად აქ იგულისხმება საქართველოს შინაგან საქმეთა სამინისტრო, განათლების სამინისტრო, სკოლები. Həmin bu demək ki referallaşdırma mərkəzi, yəni yetkin yaşa çatmamışlar referallar mərkəzi adı da belədir. Daxili İşlər Nazirliyi ilə, ondan sonra Təhsil Nazirliyi ilə, məktəblərlə birlikdə İğəbs təlqəvul informasiyas, spesialur skrining itxaris məşəubit, romləbsəc orəd şəsəbəmisi uçqəbəbi uzrunu qopən rom şəyəbsən, da qamu qətən arasıl zonəbis riskis qoşqqəbi arasıl zonəbi. Demək ki, xüsusi ayrıca bir sorğu demək ki, kitabçası vasitəsilə onların haqqında məlumat alır və bu sorğu kitabçası demək müxtəlif belə deyək ki, dövlət strukturları tərəfindən doldurulur. Da şəsəbəmisi sakoordinasiya mexanizmis məşəubit tavsiqis qəla monatsəmi centrdən da xdeba uqo arasulzonəbis çartva tkvat şəsəbəmis proqramebshi ra saçirovats gamoiqveteba. Və bu müvafiq koordinasiya mexanizmi vasitəsilə yetkin yaşa çatmamış insanlar haqqında məlumat və informasiya məhz bu mərkəzə gəlir və burada artıq belə deyirlər müəyyən şəkildə yönləndirilir. Როგორც უკვე გითხარით 2020 წლის იანვრიდან გვაქვს ეს დოკუმენტი და საკმაოდ ახალი დოკუმენტი არის, ახალი მექანიზმი არის და ჯერჯერობით ვთქვათ მონაცემები როგორ შეიძლება მუშაობდეს არ გვაქვს. Dediğim kimi bu sənəd yalnız və yalnız 2020-ci ilin, yəni bu ilin, cari ilin yanvarında qəbul olunmuşdur. Onun üçün də hələ ki, tutalım, necə işləyir, necə fəaliyyət göstərir, nöqtanı nədir, uğuru hardadır, bunu tam dəqiq deyə bilmərik. Rəcəxəbə məsəmi donis prevensiyas, da məsəmi donis prevensiyul პროგრამებს აქ ზირთად იგულისხმება უკვე ის ეტაპი, როდესაც არასრულწლოვანმა უკვე ჩაიდინა დანაშაული და საჭიროა რომ თავიდან იქნეს აძლევული მისი მხრიდან განმეორებითი დანაშაულის ჩადენა. 3-cü səviyyəli prevensiya mərhələsi isə artıq onu nəzərdə tutur ki, yetkin yaşa çatmamış, yəni yeni yetmə yetkin yaşa çatmamış demək ki, şəxs artıq cinayətə yol vermişdir və sadəcə bu prevensiya təkrarən cinayət etməməsini nəzərdə tutur. Yəni, yenidən cinayət etməsinin qarşısını almaq məqsədlidir. Ak ama mesela dönüş prevensiyası kutrit igulismeba ikibe aktgeniti mertsajulebis programebi asave sasçelis individualuri dagegma sarehabilitatsio programebi romlebit sheidzeba sasçelsobis datsesebulobashi miigon arasulzlonebma. Burada demek ki onu cemiyete yeniden kazandırma kimi program demək ki, proqramların tətbiq olunmasına yer verilir. Ola bilsin ki, cəzanı, məsələn, tutalım, ümumi qanunla deyil, fərdi şəkildə kəssinlər və müəyyən reabilitasiya, demək, kurslarını nəzərdə tutur. Ეს არის ის ძირითადი ვთქვათ სტრატეგიული მიდგომა, რაც სახელმწიფოს გააჩნია არასრულწლოვანთა დანაშაულის პრევენციის კუთხით და უშუალოდ ცალკეულ პროგრამებზე, რომელიც ეხება არასრულწლოვანთა აღდგენით მართსაჭულებას, ამაზე უკვე სხვა შემთხვევაში გვექნება საუბარი. Მადლობა.
Deməli bilavasitə demək ki bütün yəni sadaladığımız dediyimiz bu prevensiya xarakterli bütün bu proqramlar bu səviyyələr dövlətin əlində olan bir mexanizmdir və demək ki oradakı müəyyən cəhətlər haqqında gələcək və növbəti verilişimizdə danışacağıq.